Ya şeyhi əməlli başlı ehtiramla qabul eləmək lazımdır. Hacı sənə, Allah inanmaq olmur ki, belə böyük bir şəxsiyyət bizim şəhərə gəlsin. Allah inanmaq olur. Yox, şeyh yol ağzındakı qəbristanlıqda əhli quburu ziyarət edib yoluna devam edəcək. Necə yani devam edəcək? Ay kişilər, bəs biz? Ay hacı, buna xəbərdir. Deyirlər Kərbəlayı Fətullah dirilib gəlir. Ay arvad, alam qarışıb bir-birinə nə deyir? Çox adam dirilib, ey, elə Kərbəl Fətullah da dirilib. Ay hacı, Allah atana rəhmət eləsin. O şeyh bizim de şəhərin ölülərini dirildəcək. Nə bilim ay arvad, dirildəcək ya dirilməyəcək. Vallahi Allah başım bitirmişəm. Elə də iş olar, ay başıma dönüb. Heç bilmirəm ki, axı necə dirildəcək, necə ola bilər?